Facebook şirkəti sosial şəbəkə istifadəçiləri barədə məlumatları başqa saytlardan aldığını bildirib. Bu barədə RIA Novosti xəbər yayıb. Xəbərdə bildirilir ki, sosial şəbəkənin saytında Facebook xaricindən fəaliyyət funksiyası tətbiq olunub. Bu funksiya ilə digər saytlardan alınan məlumatları idarə etmək mümkündür. Facebook xaricində fəaliyyət funksiyası ilə şirkətlər, təşkilatlar, qarşılıqlı əlaqələriniz, tədbirlərdən istifadə və ya saytlara daxil olmağınız barədə məlumat alınır. Funksiya bu məlumatları Facebook kimi səhifələrə giriş zamanı bizimlə bölüşürlər deyə şirkətin saytında bildirilir. Qeyd olunur ki, şirkət bu məlumatları daha aktual reklam göstərmək, istifadəçini maraqlandıra biləcək qruplar, hadisələr, məhsullar tövsiyə etmək, şirkət və təşkilatlara saytlarının, tətbiqlərinin və ya reklamlarının effektivliyini ölçmək, şübhəli fəaliyyətləri müəyyənləşdirmək və Facebooku daha etibarlı etmək üçün toplayır.